Rəbb qorxusu safdır, əbədi yaşayır. Rəbbin hökmləri haqqdır, hamısı ədalətdir. Onlar qızıldan, bol miqdarda olan saf qızıldan da çox sevilir. Onlar baldan, şanı balından da şirindir. Zəbur 19:9-10. Yusifi xatırlayırsanmı? Mənim qanunlarım onun üçün hər şeydən daha qiymətli idi. Yusif ağasının evində olan yerini itirməkdən çox, məni itirməkdən qorxdu. O öz yerini deyil, məni seçdi. Mən də onu daha yüksək yerə qaldırdım. Kim əlində olanı verəcək, daha çox alacaq. Kim əlində olanı gizlədəcək, olan da əlindən alınacaq. Mən sənə daha çoxunu vermək istəyirəm. Dolub daşan qablarda vermək istəyirəm. Amma bunun üçün sən əlindən olanlardan keçməyə hazır olmalısan. İlyası xatırlayırsanmı? Dul qadının evinə gələndə sonuncu ununu və yağını istədi. Qadın ona sonuncu undan kökə bişirib verdi. İlyas yedi və o qadının nə unu, nə yağı əksik olmadı. Əzizim, bunlar mif deyil, əfsanə deyil. Bunlar həqiqətdir. Kim əlində olanı verəcəksə, daha çoxunu alacaq. Mənim əmrlərimə əməl etmək bax bu deməkdir. Çünki məni itirməkdən qorxmaqdır əsl qorxu. Çünki mən sənə yenə də verəcəyəm əlində olanı Əyyub kimi 2 qat. Mənim qaydalarımın şirinliyini dadmaq istəyirsənmi? Elə isə əlində olanı mənim yolumda itirməkdən qorxma. Daha çoxunu alacaqsan.